Amiya salamlar. Deməli, motosiklet sürmək nə dərəcə təhlükəlidir və Allah göstərməsin motosikletdə ölmə ehtimalı nə qədərdir? Bunu başa düşməyin ən yaxşı yolu əlbəttə ki maşınlarla müqayisə eləməkdir. Və bunun müqayisə edilmiş statistikaları var əlimizdə. Deməli, statistikalara əsasən hər 100 min motosikletdə 72 ədəd ölümlə bitən qəza baş verir. 72 ədəd. Bu statistika maşında 13'dür. Yəni hər 100 min maşında 13 ədəd ölüm hadisəsi baş verir. Amma bu çox da düzgün bir məna ifadə eləmir. Çünki motosikletlər maşın qədər sürülmür. Ona görə onun kilometre başına baxırlar statistikaya və kilometre başına baxanda motosikletlər maşınlardan 35 dəfə daha təhlükəli avadanlıqlar olaraq görünür. 35 dəfə. Əlbəttə ki, bu böyük bir rəqəmdir. 35 dəfə çox böyük bir rəqəmdir. Amma işin digər tərəfi də var indi. Ondan danışmaq lazımdır əsas. Digər tərəfi nədir? Digər tərəfi bu ölüm hallarını yaradan hallar hansı hallardır? Hansı vəziyyətlərdir? Deməli, onun üçün də əlbəttə ki, hazır məlumatlar var. Deməli, əsas 3 səbəbi var motosikletdə ölüm hallarının, əslində qəza hallarının və ölümə bitən halların. Bir nömrədə istər inanın, istər inanmayın, alkoqollu, yəni spirtli içki təsirində sürmək gəlir bir nömrədə və çox böyük bir nisbətlə. Deməli, bütün qəzaların, bütün motosiklet qəzaların 51%-i alkoqol təsiri altında baş verir və bütün motosikletdə ölüm hallarının 36%-i alkoqol təsirində baş verir. Çox, çox böyük rəqəmdir bu. Deməli, o bayaq dedik ki, motosiklet maşından 35 dəfə təhlükəli bir avadanlıqdır. Amma buna digər tərəfdən də baxmaq lazımdır. Çünki ümumi götürəndə bəli o şəkildədir. Amma biz özümüz o statistikanın içində yerimizi dəyişdirə bilərik. İstədiyimiz yerə qoya bilərik. Dediyim kimi, məsələn, sadəcə alkoqollu şəkildə spirtli içki təsirində motosiklet oturmamaqla bütün qəza hallarının o 51%, bütün qəza hallarının 51%-ini özümüzü çıxara bilərik və ölümlə bitən o 36%-in içindən özümüzü çıxara bilərik. Yəni çox böyük bir nisbətdə özümüzü qoruya bilərik. Bu birinci isə. İkinci nədir? İkinci əlbəttə ki mühafizə geyimləri. Deməli, yenə statistikalara əsasən ölümlə bitən qəzaların 96%-i, yəni demək olar hamısı, zərbəni başa alaraq baş verir. Yəni 96%, 100%-ə yaxın kimi bir şeydir. Yəni deyə bilərik ki, motosikletdə ölüm halları zərbəni başa alaraq baş verir. Və bunun içində nə var əlimizdə? Əlbəttə ki, dəbilqə. Dəbilqə istifadəsi motosikletdə o dediyim o alkoqollu yox, digər o hissənin içindəki ölüm nisbətini 68%-ə qədər azalda bilir. Baxın, çox böyük rəqəmdir yenə 68%-ə qədər azaltmaq. Çox böyük bir rəqəmdir. Deməli, bir neynirik? Bir, qətiyyən spirtli içki təsirində motosiklet oturmuruq. İki, mütləq və mütləq mühafizə geyimlərindən istifadə edirik. Bundan başqa, üçüncü ən böyük səbəb nədir? Üçüncü ən böyük səbəb diqqət dağınıqlığı və təlimsiz sürüş. Diqqət dağınıqlığı və təlimsiz sürüş. Deməli, diqqət dağınıqlığı deyəndə telefonla və s. oynamaq, kiməsə baxmaq, dostlarla video çəkmək və s. belə şeylər. Təlimsiz sürüşdə dediyimiz, yəni hər hansı bir formal bir təlim almamış motosiklet oturub sürməyə çalışmaq. Yenə statistikalar göstərir ki, bütün qəza hallarının 76%-i bir ildən az təcrübəsi olan sürücülər tərəfindən baş verir. Niyə? Çünki yetərincə təcrübə olmamış olur və yetərincə təcrübə olmayanda da təəssüf ki, nəticələr
hoşa gəlməz olur. Amma bunu da azaltmağın yolları var. Nədir? Bir, təlim almaq. İki, təlim almaq mümkün deyilsə, fərdi, yəni insanın öz-özünü yetişdirməyə çalışmaq. Bunun üçün parking əraziləri var, gedib orada təlim almaq olar. YouTube-da istəmədiyimiz qədər video var. Artıq köhnə devir deyil, istəmədiyimiz qədər videolar var. Bəli, o təlimlərdən istifadə edərək özümüzü təhlükəyə sala gətirə bilərik. O təlimlərdə sadəcə motosiklet necə sürmək lazımdır və ya lazım deyil, ondan yox, eyni zamanda yolda harda dayanmaq, qaçış nöqtələri, o ingilisən defensive driving dediyi bir texnika var, yəni ki müdafiəyə yönümlü sürüş. O şəkildə sürüş texnikalarını öyrənirsiniz və riskləri ən azından özünüz üçün önəmli dərəcədə azalda bilirsiniz. Ona görə ümumi danışsaq, motosiklet təhlükəlidirmi? Motosiklet təhlükəlidir, əlbəttə təhlükəlidir və bunu mən demirəm, statistika deyir. Maşınlardan 35 dəfə təhlükəlidir. Amma siz o 35 dəfə olan təhlükəli olan risklə üz-üzə qalmaq məcburiyyətində deyilsiniz. Özünüz üçün o təhlükəni çox-çox daha azalda bilərsiniz. Necə azalda bilərsiniz? Təhlükənin 3-də 1-ini sadəcə alkoqollu sürməklə ortadan qaldıra bilərsiniz. Çünki alkoqollu sürmək, yəni motosiklet, maşın sürmək kimi deyil. Hətta bunun üçün də bir statistika var. Deməli, hər alkoqollu sürən, alkoqollu avtomobil sürən 100 nəfərdən 2%, ikisi, yəni 100 nəfərdən ikisi qəza eləyir. Amma hər alkoqollu motosiklet sürən 100 nəfərdən 17-si qəza eləyir. Çox böyük bir rəqəmdir. Bu deməkdir ki, qətiyyən spirtli şəkildə motosikletə yaxın durmaq olmaz. İkincisi, qoruyucu vasitələrdən mütləq və mütləq istifadə eləmək lazımdır. Xüsusən də dəbilqə, yəni dəbilqədən insan artıq hansı ağla xidmət istifadə eləməz, onu başa düşmürəm. Xüsusən dəbilqə, digərlərindən də mütləq istifadə eləmək lazımdır. Onun üçün ayrı danışmaq olar. Amma həyatda qalmaqdan danışırıqsa, necə qalmaq yox, yəni əl ayağı qırıldı, yol yanıq oldu və s. onlar heç. Amma həyatda qalmaqda danışırıqsa, dəbilqə bir nömrəli önəmlidir. Deməli, qoruyucu vasitələrdən istifadə edirik və 3 işin təlimini alırıq. Təlimini alırıq. Ən önəmlisi işin təlimini alırıq. Belə, bütün bunlar eləyəndən sonra artıq motosikleti özümüz üçün əyləncəli və təhlükəsiz bir avadanlığa çevirə bilərik. Belə, hələlik.